Salam oğlum, salam oğlum, vətəninə arxa duran qəhrəman, daş altıda düşməninə qan udduran qəhrəman, sən bu xalqın əbədi xatirində qalmışsan, Şamın göylərindən cənnətə yol salmışsan, salmışsan rəklərə sonsuz məhəbbət şəhid, elə bil ki Babəksən, yağı döyüşlərində, Qarabağ savaşında, Şuşa döyüşlərində, Canla zarafat olmaz, cəsarətin bəllidir. Sənin balaların anana təsəllidir. Təsəllidir atana, təbəssümlü şəkillər. Səni xatırlayacaq gələcəkdə nəsillər. Sən şəhidsən, şəhidlik əbədilik deməkdir. Vətənə sarılmaq da bir məhəbbət deməkdir. Sağ ol, sağ ol oğlum, salamat qal. Salam deyərsən şəhid qəhrəmanlara, qayalara dırmanıb, şan almanlara.